Binə qədər rayon polis idarəsi dövlət yol polisi şöbəsinin əməkdaşları rayon ərazisində avtoxuliqanlıq edərək videoları sosial şəbəkələrdə yayımlayan sürücünü saxlayıb. Belə ki, Abşeron rayon sakini Feyzi Bayramov idarə etdiyi VAZ-2107 markalı avtomobillə rayon ərazisində avtoxuliqanlıq etdiyi üçün saxlanılaraq barəsində polis şöbəsində inzibati protokol tərtib edilib və toplanmış materiallar Binə qədər rayon məhkəməsinə göndərilib. Məhkəmənin qərarına əsasən Feyzi Bayramov 20 gün müddətinə inzibati həbs edilib və 1 il nəqliyyat vasitəsini idarə etmə hüququndan məhrum olunub. Xanım Nağıyeva, Nail Babayev, Azərtac.